Azərbaycanlı iş adamı, Mübariz Məsimovun köməkçisi Fidan Quliyeva 15 ilə qədər həbs istənilən Məsimovun məhkəmədə verdiyi ifadəsini sosial şəbəkələrdə paylaşıb. Mübariz Məsimov məhkəmədəki çıxışı zamanı bunları deyib: "Məni həbs etmək terror şəbəkəsinin çörəyinə yağ sürtməkdir. Mən heç bir zaman FETÖ-çü olmadım, deyiləm, ola da bilmərəm. Azad olunmağımı istəyirəm. Heç bir zaman dövlətin iradəsinə zidd heç bir şey etmədim. Tam əksinə, bütün şirkətlərimi bağlayıb Türkiyəyə daşıdım. Mənim burada 10 ay qalmağım şirkətimi iflas durumuna gətirdi. O gəmilərdə qalan gəmicilərin nə günahı var? Onlar maaş ala bilmir. Ailələri pis vəziyyətdədir. Orada olan Azərbaycanlı və türklərdir. Palmalinin iflasa uğraması türk markasının yox olması deməkdir. Mənim şirkətim dünyada 5-ci sırada gedən şirkətlərdən biri idi. Bu bir türk markası idi. Mən bir an öncə işimin başına keçməliyəm. Cənab hakim, mənə FETÖ damğası kimsə vura bilməz. Mənim onlara necə nifrət etdiyimi hamı bilirdi. Mən o köpəklərə heç bir zaman xidmət etmədim. Etmərəm də. Elə idisə bu günə qədər məktəb xəstəxanaları hansısa vəqfə və ya bu təşkilata hədiyyə edərdim. Mən hamısını inşa etdim və dövlətə təslim etdim," deyə Mübariz Məsimov öz çıxışını belə tamamlayıb.